İyunun 7-sində Azərbaycan Dövlət İqtisad Universitetində bu ali məktəbin və Azərbaycan Milli Elmlər Akademiyasının birgə təşkilatçılığı ilə elm və təhsilin vəhdəti, qlobal çağırışlar və lokal imkanlar mövzusunda elmi konfrans keçirilib. Universitetin rektoru professor Ədalət Muradov elm və təhsilin vəhdətinin zəruriliyindən, hər iki qurumda bu istiqamətdə görülən işlərdən danışıb, əməkdaşlığın vacibliyini vurğulayıb. Diqqətə çatdırılıb ki, Azərbaycan Dövlət İqtisad Universitetində iqtisadçı alimlərin və təcrübəçilərin Diskurs Az virtual iqtisadi forumu layihəsi həyata keçirilir. Diskurs Az universitetin əməkdaşlarının maraqlı məsələlərə dair materiallarını həm yerləşdirməyə, həm də onları dəyərləndirməyə və şərhlər əlavə etməyə, həmçinin sosial şəbəkələrdə paylaşmağa imkan verir. Tədbirdə çıxış edən AMIA-nın prezidenti akademik Akif Əlizadə bildirib ki, elmlə təhsilin vəhdəti üçün AMIA-nın institutlarında baza kafedraları yaradılır. Akademiyada ötən ildə magistratura təhsilinə başlanılıb. Akademik onu da bildirib ki, hazırda AMIA-da magistratura üzrə xeyli canlanma var. Bunu nəzərə alaraq bu il akademiyanın magistratura səviyyəsi üçün 60-dan çox yer ayrılacaq. Onun sözlərinə əsasən universitetlər təkcə təhsil verən qurum deyil, həm də elmi tədqiqat mərkəzi kimi fəaliyyət göstərməlidir. Akif Əlizadə gələcəkdə elm və təhsil mərkəzlərinin yaradılmasının vacibliyini qeyd edib. Sonra mövzuya dair məruzələr dinlənilib, çıxışlar olub. Konfransın yekununda Azərbaycan Dövlət İqtisad Universiteti ilə AMEA arasında elm və təhsil sahəsində anlaşma memorandumu imzalanıb. Pərvanə Rəhimova, Vüsal Vidacıoğlu, Şakir Qurbanov, Elmin Laçınov, Azərtaj.